رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، ses geliyor. Ses geliyor oradan. İlk önce kardeşler, her birinizi salamlıyorum. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ve daha sonra yine öz nefsime ve sizlere Allah'tan korkmaya tövsiye ediyorum. Çünkü Allah subhanahu ve teala Kur'an-ı Kerim'de birçok yerde, elinde de Peygamberimiz sallallahu aleyhi ve sellem Allah'tan korkmayı bize tövsiye edip ve alimler araştırıp görürler ki, tahkik edip görürler ki, Kur'an-ı Kerim'de tekva kelimesi ister fiil formasında olsun, ister isim formasında olsun 250'den çok yerde varid olup. Bu da onu gösterir ki, Allah'tan korkma mühim bir şeydir. Ve Allah'tan korkmak bütün hayır kapılarının açarıdır. Kim ne kadar Allah'tan daha çok korkarsa Allah Teala onu bilmediklerini öğreder. وَاتَّقُوا اللّٰهُ وَيُعَلِّمُكُمُ اللّٰهُ Allah'tan korkun, Allah size öğretsin. Ve biz de bugün Allah'ın dini öğrenmek için yoluşmuşuz. Ve Allah'tan istiyorum ki Allah subhanahu ve teala bu tür meclisleri çok etsin. Ve bizleri faydalanan kullardan etsin. Hakikaten Allah'ı zikir etmek Allah tarafından verilmiş en büyük nimetlerdendir. Neyse ki hemşe bunu deyirik, çok insanlar bundan gafildirler. Böylece de sizlere Allah'a ve Resulüne itaat etmeyi tövsiye ederim. Çünkü Allah'a ve Resulüne itaat etmek hem bu dünyada hem de ahirette hoşbəxtlikdir. Ve kim ki Allah'a ve Resulüne itaat ederse Allah da o kəslər hakkında buyurur ki وَمَنْ يُتِعِ اللّٰهَ وَالرَّسُولِ فَاُولَٰئِكَ مَعَ الَّذ۪ينَ اَنْعَمَ اللّٰهُ عَلَيْهِمْ مِنَ النَّبِيِّينَ وَالصِّدِّقِينَ وَالشُّهَدَاءِ وَالصَّالِحِينَ وَحَسُنَ اُولَٰئِكَ رَف۪يقًا Kim Allah'a ve Resulüne itaat ederse onlar nimet vermiş kişilerle, yani peygamberler, sıddıklar, şehitler, salihlerle bir yerde olacaklar. Onlar nice de güzel dostlardır. Hakikaten cennette peygamberlerle, sıddıklarla, şehitlerle, salihlerle dostluk etmek en güzel nimettir. Kim mücrimlerle, fasiklerle, kafirlerle cehennemde olmaz diyer. Hiç kez. İman ehli de beledir. Onlar bunun eksi olarak cennette peygamberlerle, sıddıklarla, şehitler ve salihlerle bir yerde olmak ister, onlarla konuşu olmak ister. Bunu da ancak imanın şiirini dadan insan başa düşebilir. Lakin imandan, dinden, İslam'dan gafil olan şahs bu şeylerin farkına varmaz. Ve daha sonra kardeşler, Allah subhanahu ve teala ve elbette de Peygamberimiz sallallahu aleyhi ve sellem öz kitabında ve Peygamberin sünnetinde bazı kıssalar gelip ve bu kıssalarda da çoklu faydalar var. Allah'a iman getiren ve onun Resulüne iman getirenler için çoklu ibretler var, faydalar var. Bu kıssalarda büyük ilim var. Bu kıssalarda əqide var. Bu kıssalarda ahlak ve edep var. Kim onlardan faydalanarsa kalbi nurlanar, köksü genişlenir, sabit kalar, ibret götürer o kıssalardan, ibretler alar. Ve bugün de o kıssalardan birini size zikredeceğim. Hansı ki Peygamberimiz sallallahu aleyhi ve sellem bunu zikredip öz sahabelerine. Bu Sahih Buhari ve Müslim'de rivayet olunur. Abid olan Cüreyc'in kıssasıdır. Belki çoğunuz eşitmişsiniz. İnşallah bu kıssanı bir daha zikredeceğiz ve oradan bazı faydaları zikredeceğiz. Demek ki Cüreyc bizden evvelki ümmetlerde olmuş bir abid insan olur. İsrail evlatlarında olan bir abid insan olur. Ve onun bir yani dağın başında özü için bir yer götürür. Bir balada dağıma diye veya musallekin bir yer. Orada Allah'a ibadet edir. Ve bir gün anası onun yanına gelir ve dağın eteğiyle onu çağırır. Lakin Cüreyc namazda olur. Ve kıldığı namazda nafile ibadet olur. Çünkü ben İsrail'in bizden evvelkiden adetinde var idi ki onlar mesela insanlardan tarağa çekilirler. Tekliğe çekilirdiler. Bir yere çekilirler. Özler için bir ibadet ki yaradıp orada özler ibadet ederdiler.
Lakin bizim bizdə əfsər odur ki, insanlara qarışmaq lazımdır. Allahın dinini yaşamağa, ona dəvət etmək. Lakin bizdə əvvəlkilərdə belə bir adət var idi. Onlar qırağa çəkilərdilər, təkliyə çəkilib ibadət edərdilər. Bizə ki, bugün görürsünüz müasir vaxtda, ümumiyyətlə, yəni bu bidətlər yaranandan sonra bəzi sufilərdə, dərvişlərdə bu var. Onlar yəni ən başlarına fikir vermirlər, çəkilirlər dağın başından qıraq bir yerlərə, Allaha ibadət edirlər və bunu zahidlik hesab edirlər. Sözsüz ki, bütün bidətin də əslinə baxsan görərsən ki, bizə əvvəlki ümmətlərə qayıdır. Ona görə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm deyir ki, siz əvvəlkiləri qarış-qarış izləyəcəksiniz. Hətta onlar dab deyilən bir heyvandır. İndi bizdə yoxdur, o nə kərtənqələdir, nə də varandır, ona oxşan bir şeydir. Belə deyək, onun ortasında olan bir heyvandır. Onun o, necə ki, yuvasına girir, siz də onların ardınca, onların ardınca yəni gedəcəksiniz, onlara tabi olacaqsınız. Sahabilər deyəndə ki, bunlar kimlərdir Allahın Rəsulü, nəsranilər və yahudilər midir, bəs kim ola bilər? Və baxırsan ki, bugün nə qədər bidətlər var ki, ondan əsli qayıdır əvvəlki ümmətlərə. Deməli, bu da Allaha ibadət etdiyi zaman cürəyic, abid bir insan, salih bir insan olur. Anası gəlib onu çağırır. Lakin fikirləşir, anam mı, namaz mı? Və namazına davam edir. Sabahsa anası yenə onun yanına gəlir, ey cürəyic deyib çağırır. Yenə fikirləşir, ya Rab, namazın mı, anam mı? Yenə namazına davam edir. Anasına iltifət eləmir. Üçüncü gün yenə anası gəlib onu çağıranda, ey cürəyic deyəndə, Cürəyic yenə fikirləşir, ya Rabbi, namazın mı, anam mı? Namazına davam edir. Və anası ona qayıdıb deyir ki, Allahım, pozğun qadınların üzünü görmədən onun canını alma. Anası ona bəddua eləyir. Baxmayaraq, özü salih insandır, abid insandır. Lakin anasına cavab vermədiyinə görə, anası onun üçün bəddua edir, ey Allahım, deyir. Pozğun qadınların mumisət, yəni pozğun qadınların üzünü görmədən onun canını alma. Daha sonra Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, və Bənu İsrail də başlayırlar Cüreyci və onun ibadətini müzakirə eləməyə. Və onların arasında bir pozğun qadın olur. Və pozğun qadın gəlib deyir ki, istəyirsinizmi Cüreyci fitnəyə məruz qoyum, onu fitnəyə uğradım. Onlar razılaşırlar. Və həmən pozun qadın gəlir, cürəyicin qarşısına çıxır, onu aldatmaq istəyir, öz nəfsini, özünü ona təqdim eləyəndə cürəyic ondan üz döndərir. Sonra qadın geri qayıtmaq istəmir, gedir onun daxmasına sığınan, onun daxmasına yaşayan bir çobanın yanına gedir, öz nəfsini ona təqdim edəndə o çoban nəfsinə hakim ola bilmir və qadınla zina edir. Və həmin qadın sonra hamilə qalır. Daha sonra gəlir öz qövmünün yanına, görürlər ki, hamilədir. Soruşurlar ki, sən kimdən hamilə qaldın? Deyir, cürəcidən. Abid salih insandan, hansı ki, onu müzakirə edərdilər, onun haqqında danışarlar ki, o belədir, ibadəti və s. Deyir, cürəcidən hamilə qaldın. Və bunu eşidən Bənu İsrail gedirlər cürəcin yanına, onun özü üçün yaratdığı bir o musalləsindən onu endirirlər. Musalləsini dağıdırlar, darmadağın edirlər və özünü də döyürlər. O da çaşır qalır, bilmir nə olub, xəbəri yoxdur. Gəlir soruşur, nə olub sizə, niyə belə edirsiniz? Deyirlər ki, sən bu pozun qadına zina etdin, o da səndən hamilə qaldı. Soruşur ki, o uşaq hardadır? O doğulan təzə körpə, bir neçə saatin içində dolmuş uşaqdır, hardadır? Onu gətirin mənim yanıma. Və həmən uşağı gətirirlər. Və deyir ki, icazə verin, namaz qılın. İmkan verin, namaz qılın. Və Allaha namaz qılır. Daha sonra namazdan çıxdıqdan sonra uşağı çağırır, uşağı gətizdirir. Və uşağın qarnına barmağını işarə edir. Yəni, barmağınla biraz belə vurur. Və deyir ki, ey uşaq, sənin atan kimdir? Uşaq da dillənib, ağız açır, deyir ki, mənim atam çobandır. Hədisin əvvəlində gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, üç körpə vardı ki, onlar beşikdə olanda danışardılar. Onlardan bir İsa aleyhissəlam, sonra bu cürəycin bu sahibi deyir ki, bu dostu, bu uşaq. Üçüncü də hədisin sonunda qeyd edir, onu da toxunacaq inşallah. Deməli, bu körpə də beşikdə danışanlardan biri olur. Bir neçə saatin içində doğulmuş bir uşaqdır. Deyir ki, mənim atam çobandır. Və
Və bunu görən Bənu İsrail başlayırlar Cüreycdən üzrxahlıq eləməyə. Onu qucaqlamaq, ona əllərin ona toxunmaq, məhs çəkmək, yəni bizdən əvvəllərdə var idi, salihlərə məhs çəkərdilər, bizdə bu yoxdur. Üzrxahlıq edirlər ondan. Və deyirlər ki, icazə ver, sənin evini qızıldan tikək. İndi üzrxahlıq eləməsidirlər, başa düşüblər ki, səhv eləyiblər. İcazə ver, sənin o namaz qıldığın o yeri, dağın başında olan yeri qızıldan tikək. Deyir ki, yox, necə əvvəldə var idi palçıqdan, qumdan, ondan tikin. Üçüncü uşaq da, bu hədisə gəlir ki, üç uşaq olur ki, körpədə danışır. Üçüncü də qısa olaraq qeyd edeyim ki, o da anasının qucağında olarkən, süd əmərkən, bir atın belində iri, gözəl libaslı, varlı bir insan yanından keçəndə, anası deyir ki, ey Allahım, mənim oğlumu bunun kim elə? Uşaq da dilası deyir ki, ya Rabbi, məni bunun kim eləmə? Daha sonra bir cariyənin yanından keçəndə, hansı ki onu döyürlər, onu qınayırlar, deyirlər, sən zina elədin, sən uğurluq elədin. O cariyən de bir sözü olur ki, həsbi Allah və ni'məl vakil. Allah mənə kifayət öncə gözəllə vakildir. Və uşaq, anası deyir ki, ya Rabbim, Allahım, uşağımı bunun kim eləmə? Uşaq dil açıb deyir ki, ey Allahım, məni bunun kim elə? Hədisə sonra gəlir ki, o həmən insan varlı, cüssəli, yekili, gözəlliyi bastı, miniyi gözəl olan cəbbar bir insan olur, zalim bir insan olur. İnsanlar üzərində hökmran olan bir insan olur. Anası deyəndə ki, ey övladım, sən niyə belə deyirdin? Deyirdi ki, o cəbbar bir insan idi. Zalim, insanları hökmran edən bir insan idi. Mən onun kimi olmaz istəmədim. Ona dedim ki, ey Allahım, mən onun kimi eləmə. Lakin cariyə günahsız bir insan idi. Zina etməmiş, oğurluq etməmiş bir adam idi. Münkər bir əməldə ittiham edirlər, hansı ki o bu əməldən bəri idi. Və deyir ki, mən onun kimi, yəni ki, mənim də onun kimi günahsız, məsum elə, əməllərdən, o cür əməllərdən uzaq bir insan elə. Deməli, bu, qardaşlar, hədisdə bir çox ibrətlər var, bir çox faydalar var. Onlardan biri valideynin öz övladına qarşı bəddua eləməsi. Çünki bilirsiniz ki, valideynlərin duası qəbuldur. İstər ata olsun, istər ana olsun. Əgər övladına dua eləyərsə, istər onun lehinə olsun, istər o övladın əleyhinə olsun, o dua inşallah müstəcəb dualardandır. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, üç dua var ki, şək olmadan o qəbul olacaq. Onlardan biri valideynin öz övladına etdiyi duadır, məzlumun duası və müsafirin duasıdır. Və burada da anası öz övladına dua eləyir. Və bu da onu göstərir ki, qardaşlar, hər bir müsəlman Allaha və Rəsuluna iman gətirmiş bir insan, Allahın kitabını oxuyan bir müsəlman, Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətini oxuyan bir müsəlman bilməlidir ki, valideynlərin şəni böyükdür, qardaşlar. Valideynlərə itaat etmək lazımdır. Asilik olmamaq şərti ilə, əgər Allaha asilik əmr edərsə, tamam, başqa mövzu. Lakin əgər Allah sənə nəyis əmr edərsə, sən valideynə itaat etməlisən. Baxın, salih bir insan, abid bir insandır. Nafilə ibadəti ilə anasına icabət etmək arasında qalır. İbadəti üstün seçir. Hansı ki, ibadət nafilə ibadətdir. Lakin valideynə itaat etmək vacibdir. Anası ona bəddua eləyir. Və bunun Allahın duasını qəbul edir. Doğrudan da baxsan ki, fitnəyə uğrayır. Ona görə hər bir müsəlman valideynin bədduasından qorxmalı, çəkinməlidir. Və buna görə də valideynə asi olmaq olmaz. Valideynlərə pislik etmək olmaz. Valideynlərə ağ olmaq olmaz. Vallahi bugün bəzi qardaşlar var, eşidirsən, valideynlərinə qarşı çox kobud rəftar edirlər. Halbuki Allah subhanahu wa ta'ala öz haqqından sonra valideynin haqqını zikr edir. Neçə yerdə görürsün, Quran-ı Kərimdə altında deyir ki, وَعْبُدُ اللّٰهَ وَلَا تُشْرِكُوا بِهِ شَيْئًا وَبِالْوَالِدَيْنِ اِحْسَانًا Allaha ibadət edin, ona heç kəsi şərik qoşmayın və valideynlərinizə yaxşılıq edin. Öz haqqından sonra Peyğəmbər Allah subhanahu wa ta'ala öz haqqından sonra valideynin haqqını zikr edir. Bu da onu göstərir ki, valideynə itaat etmək böyük əməllərdəndir. Həmçinin həlak edici günahlardan biri də valideynə ağ olmaqdır. Həlak edici günahlardandır, böyük günahlardandır. Və kim ki valideynə asil olarsa, əgər valideynə onu bəddua etsə, bilsin ki, o duanı tuta bilər, o dua müstəcəb ola bilər. O zaman vay onun halına. Hələ bizim çoxumuz cürəc kimi abid insanlar deyilik. Allah bir nə qədər günahlarımız var gizlidə başkarda. Lakin bu abid salih bir insan olur. Valideynə namazı ilə
anasına icabə etmir, arasına qayıt. Anasına belə baxanda pislik də eləmir. Sadəcə fikirlər ki, anama icabə edim, yoxsa namazımı qılım. Namazına davam edir, bunun anasının bədduasına məruz qalır. Amma sələflər siz sələflərin həyatına fikir versəz, görərsiniz ki, onlar valideynə itaatincə böyük bir şey sayardılar. Ömər ibn Abdüləziz deyir ki, valideynə asi olanlarla dostluq eləmə. Çünki o valideynə asidir. Valideynin qədrini bilməyən, valideynə hörmət eləməyən səninlə dostluq olar. Sənin sadiq dostun olar. Sən ona necə əmanət verə bilərsən, öz həyatını, öz mülkünü, necə dinində ona etibar edə bilərsən? Bir halda ki, insana bu dünyada ən yaxın olan valideynidir. Bir insan ki, öz valideyn haqqını vermirsə, haqqı ilə valideynə vermirsə, ona asidirsə, incidirsə, gözünü yaşlı qoyursa, səncə sən haqqını verər? Vallahi verməz. Boş söhbətdir. Müvəqqəti dostluq eləyəcək, nəyisə görəsə sonra görəsə sənə də xəyanətkarlıq eləyəcək. Xain olacaq. Çünki valideyn haqqını vermir, valideyninə asidir. Digər sələflərdən biri görür ki, yolda bir kişinin bir oğul öz atasını vurur. Mane olmaz deyirlər, bir işiniz olmasın, qoy məni vursun. Çünki mən bu yerdə, bu məkanda öz atamı vurmuşdum, bugün Allah Taala mənə belə bir övladla imtihan eləyir. O bilsin ki, valideyninə asid olanlar bilsinlər ki, Allah Taala qabaqlarına çıxardacaq, öz övladlarından görəcəklər. Deyir, işiniz olmasın, qoy məni vursun, mən bu yerdə öz atamı vurmuşdum. Sələflərdən digəri, İbn-i Hənəfiyyə öz anasının başını yuardı. Saçını darayardı və saçını rəngliyərdi. Bugün bizdə bunu heç kim eləmir, qardaşlar. Heç kim eləmir. Kim anasının başını, saçını yuyur? Kim anasının saçını darayır? Kim anasının saçını rəngləyir? Biz heç birimiz bunu eləmirik. Lakin sələflərin həyatına bax. Vallahi hər bir şeydə ibrət olublar. Ona görə şeyxlər deyəndə ki, sələflik tək əqidədə, tək mənhəcdə olmur. Sələflik həm də əxlaqda da olmalıdır. Əxlaq məsələlərində sələfin həyatına baxmaq lazımdır. Və biz bunu deyəndə heç bir əxlaqı və sələflikdən çıxarmırıq. Necə ki, bəzi şeyxlarımız ittiham elədilər bu sözü deyəndə, dedilər ki, filan şeyx deyir ki, əxlaqı olmayan sələfi deyil. Xeyr, yəni demək istəyiriksə, dediyimiz odur ki, əgər sən özünə sələfi deyirsənsə, qardaşım, sələflik tək əqidədə, tövhiddə olmur. Tək mənhəc məsələlərində olmur. Qayıt sələfin həyatına gör insanlarla müamilədə və xüsusilə də ata-ana ilə müamilədə necə olublar? Bax, o cür olmaq lazımdır. Ona görə qardaşlar, ata-ana itaat etmək böyük əcr var bu əməllərdə və böyük fayda var. Sahabələrdən biri, daha da o sələflərdən biri ağlayır, soruşurlar ki, anası öləndən sonra, soruşurlar ki, səni ağladan nədir? Bir cənnətə aparan iki qapın var idi, açıq iki qapın var idi, biri bağlandı. Fürsətdir, insan atası anası yanında olduğu zaman çalışıb onları xidmət eləməli. Qayıqsan qalmalıdır ki, bugün var, sabah yoxdur. Vallahi gün gələcək, bağırma basmaq istəyirsən, yanında tapmayacaqsan. Gün gələcək, xidmət etmək istəyirsən atava anava. Lakin yanında görməyəcəksən. Ona görə vaxt ikən yanınızda atanız, ananız yanınızda ki, onlara xidmət edin, onların qayğısına qalın. Dini məsələləri sənə qarşı olsa da səbr et. Sünə qışqırma, uf belə demə. Necə Allah Taala Quran-ı Kərimdə deyir? Deyir, səssiz onlara qaldırma, uf belə deməyin. Lakin bizlərimiz, bəzilərimiz, bəlkə deyərdim, çoxumuz dəvətin ilk mərhələsində bizə misal üçün saqqalı, ispalı, cümə namazlarına məscidə gedib inkar edəndə biz də kobud inkar edirdik. Olub, hamımızın həyatında bu şeylər olub. Vallahi bu olmaz. Bu olmaz, bu Allahın Peyğəmbərin sünnətinə müxalif əməldir, qardaşlar. Və baxın, cüreç, abid bir insan olur, lakin anasına itaat eləmir, icabət eləmir, daha doğrusu, belə deyək, daha doğru, düzgün olsa, anasının bədduasına məruz qalır. Daha sonra Peyğəmbər s.ə.v. hədisdə fikir versəz deyir ki, onlar cüreycin ibadətini və özünü müzakirə edərdilər. Və fitnə və bir pozun bir qadını gətirirlər ki, qadın gəlir, gedib onu fitnəyə uğrayım mı, uğradım mı? Siz fikir verin, bən İsrail buna razı qalır. Bən İsrail. Amma bizim müsəlmanlar, salih insanlar, deyək, iman gətirənlər, əgər bir pozun qadın gəlbsə ki, sizin aramızda bir salih var, onu fitnəyə uğradım mı? Bizim cavabımız, reaksiyamız hamıya bəllidir. Lakin bən İsrailə baxın, görün necə fasik bir insanlar olublar ki, cüreycin vaxtında olanlar. Buna razılıq verirlər, deyirlər, görə nə olacaq, nəticəsini gözləyirlər. Və sonda da qadın istədiyini eləməkdir, lakin buna nail olmayıb və iftira atıb. Və buradan da fayda götürürlər ki, həmişə mücrim, fasik insanlar, Allaha asil olan insanlar, salih insanları sevməzlər, qardaşlar. Salih insanlarda bir balaca xəta görən kimi şişirdirlər. Gördün filan kəs nəyə nədir? Öz də namaz qılan da saqqal saxlayır. Gördün filan kəsə bax, cavan qızdır, hicab taxır, nəyə nədir? Bunu şişirdib, böyük bir şey edirlər. Əgər nəsə bir şey eləsə,
Etməyəndə də üstə yüzünü qoyurlar, nə gəldi danışırlar. Çünki onlar sevməz də salih insanları. Çünki salih insanlar, onların insanlara təsiri var. Elə insanlar var ki, salih insanlar baxır, təsirlənir. Baxır, filan kəs nə gözəl əxlaqı var. Xüsusilə indiki zamanda o qardaşlar ki, mültəzim qardaşlardır. Allah və Rəsulunun sünnətini yerinə yetirirlər. Çağırsınlar, gözəl əxlaq sahibi olsunlar. Çünki vallahi insanlar qıraqdan bizi güzdürlər, izləyirlər. Görün, bunun müamiləsi necədir insanlara qarşı. Qonşu ilə, övladı ilə və s. insanlarla. Biri sənə köbudluq eləyəndə həmən reaksiya verib köbudluq eləmə. Ola bilər, düşsəl olasan, ondan güclü ola bilərsən. Bu, o demək deyil, sən ondan üstə qışqırmalısan. Gözəl şəkildə yola ver geçsin. Çünki onlar baxırlar, görə bunun reaksiyası necə olacaq. Özünü dindar adlandırır, deyir, mən iman əhliyəm, dindaram. Yox, illa, səndən görüm sənin reaksiyası necə olacaq. Onunca bu da dəvət, hər bir müsəlman öz heybəti ilə, öz davranışı ilə, duruşu ilə də dəvətçi olmalıdır. Necə ki, həmişə qeyd edirik, İndoneziya kimi bir ölkə müsəlmanların əxlaqı ilə hidayət olunub. Orada döyüş də olmuyor, fəth eləməyiblər İndoneziyanı. Tacirlər olur, müsəlman tacirlər gedirlər İndoneziyaya ticarət qururlar. Görürlər ki, bunlar yalan danışmırlar, aldatmırlar, xain deyirlər və bununla İslamı qəbul edirlər. Baxın, indi İndoneziya dünyanın ən böyük müsəlman dövlətlərindən biridir. Və bunlar da, belə, bunlar da bən İsrail də cüreyici fitnəyə uğratmaq istəyirlər. Çünki salih insan olur, təsiri var. Və buna görə də o qadına icazə verirlər, imkan verirlər ki, onu fitnətə uğratsın. Və fasiklər, facirlər həmişə belə olublar, qardaşlar, salihləri sevməyiblər. Həmişə onlardan bir şey eşidəndə şişirdirlər, təyin edirlər, təyin etməyə bir mövzu axtarırlar. Ona görə hər bir müsəlman diqqətli olmalıdır. Xüsusilə əgər cəmiyyət səhsindən çıxırsansə və yaxud tacirsənsə, bazarda işləyirsənsə, öz davranışıva, hərəkətlərə fikir ver. Gözəl rəftar et insanlarla. Kim olursa olsun, qardaşlar, gözəl rəftar etmək lazımdır. Daha sonra baxın, qardaşlar, o zaman ki, onlar cürecidən üzrxahlıq edəndə, cürecə deyirlər ki, gəl sənin o musalləvi qızıldan dikək. Qızıldan düzəldək. Lakin cürecin qəlbində ancaq sırf Allahın razılığı. Allahın razılığı iman var idi, o başqa şey axtarmırdı. Və onların bunu imtihan etməsi ilə onu dünyaya verməsi arasında bu onun üçün önəmli deyildi. Yəni onun əsas nə idi? Allaha razı almaq, Allaha ibadət etmək və onların onlara söz verdiyi, ona söz verdiyi qızıldan sənə ev tikək, qızıldan sənin musalləm zəlidir. Bu şey onun üçün heç bir fərqinə varmırdı. Artıq onu elə bir imtihana çəkiblər ki, o şey onu maraqlandırmırdı. Ona görə də buradan görsən ki, hər bir müsəlmanın qəlbində ancaq ahirət nemətlərinin hərisi daha çox olmalıdır. Çünki ahirət nemətləri əbədi qalacı nemətlərdir. Lakin dünya nemətləri puç olan bir şeydir. Bugün var, sabah yoxdur. Ona görə müsəlman qardaşlar, müsəlmanlar ümumiyyətlə gərək bu dünya malına görə heç o aralarında söz söhbət olmasa imkan yaratmasın qardaşlar. Vallahi bu şeylər hamısı boş olan şeylərdir. Ona görə qardaşlar gərək xüsusilə tacir qardaşlar, ticarətçi qardaşlar, eşidirsən bu adam məyus edir vallahi. Boş-boş şeylə görə ticarət məsələ görə nə qədər aralarında kin, küdərət, ədavət var. Bu şeylərə imkan vermək lazım deyil. Bir-birinizə nəsihət edin. Əsas Allahın razını qazanmaqdır, əsas ahirət nemətləri üçün çalışmaqdır. Vallahi o nemətlər puç olan nemətlər deyil, əbədi qalan nemətlərdir. Lakin bu dünya nəməti bugün var, sabah yoxdur. Bugün yedin, içdin, sabah ifraz olub gedəcək. Sənə heç nə qalmır ondan. Lakin salih əməllər qalacı əməllərdir və qiyamət günü onun bəhrəsini görəcəksiniz. Bu əməllərdən biri də qardaşlıq neməti, qardaşlıq münasibətlərini gözəl saxlamaq, qardaşlıq bağlarını möhkəmləndirməkdir. Lakin çox təəssüflər olsun ki, bugün boş-boş şeylərə görə bizim müsəlmanlar bir-birlərinə ədavət bəsləyirlər, küsürlər. Elə həddə çatır ki, az qalsın, əlbəyaxa çıxsınlar. Və siz baxsanız görəsiniz, qardaşlar, bu qissədə cürecin nicat tapma səbəblərindən biri təqva olur. Ümumiyyətlə, təqva, qardaşlar, bütün bəlalardan çıxış yoludur. Kim Allahdan daha çox qorxarsa, Allah Taala onu bütün fitnələrdən qoruyar. Baxın, sələflərin vaxtında, tabinlərin vaxtında olur. İbn-i Əşəsin fitnəsi olur, yəni o da o zaman Həccəcə qarşı bəzi, bilirsiniz, alimlər olub Həccəcə qarşı çıxıblar, yəni bu fitnəyə düşüblər. O vaxt Həccəc insanlara zülm edəndə,
Hətta bəzi valilər olub ki, Həccacın zülmünə dözmürlər və çıxırlar ona qarşı. Və hətta buna sıravi insanlarla yanaşı bəzi tabin alimlər də qoşulurlar. Lakin əhlüsün etiqadıdır ki, hakimə qarşı çıxmaq olmaz. Sənin malını alsa da, belini vursa da ona qarşı çıxmaq olmaz. Və tarixdə də belə hadisələr bizim üçün dəlil deyil. Tarixdə alimlər də xata eləyə bilərlər. Bəziləri gətirir bunu, deyirlər, baxın, tabinlərdən olub hakimə qarşı çıxmaq. Deməli, mitinglər, müzahiratlar, nə bilim, hakimə qarşı çıxmaq, bəzi şüarlar səsləndirmək olar. Çünki tarixdə var. Tarixdə olan hadisələr, qardaşlar, dəlil deyil. Dəlil Quran və sünnədir. Və sələflərin həyatından, sələflərin sözlərindən o şeylə ki, Quran sünnəyə müvafiqdir, onu götürürük. O şey ki, müxalifdə onu götürmürük. Deməli, o zaman da fitnə olanda gəlib Talib ibn Həbibdən soruşurlar ki, o da böyük tabinlərdən olur. Ya tabin o da ki, atıbət tabin, tam yadırma qalmayıb. Əl-mühim, sələflərdən biri olur. Gəlib deyirlər ki, fitnə zamanı bizə nə tövsiyə edirsən? Bizə nəsiyyət elə. Deyir ki, sən təqvanı tövsiyə edirəm, təqvanı nəsiyyət edirəm. Soruşurlar ki, Talib ibn Həbibdən soruşurlar ki, təqva nədir? Deyir ki, təqva Allahın nuru üzərində, yəni elm üzərində Allaha itaat etmək, itaatləri əməl etmək, Allahdan savabını umaraq. Və eləcə də Allahın əzabından qorxaraq, Allahın nuru üzərində, elm üzərində Allaha asi olmamaq, günahları tərk etmək, asikləri tərk etmək. Bax, təqva budur. Allaha itaat edirsən, elm üzərində, bəsirət üzərində, hətta bidətlərə, xurafatlara düşməyəsən deyə və bununla da Allahın razılığını qazanmaq üçün. Həmçinin asiliklərdən çəkinirsən elm üzərində, bəsirət üzərində Allahın əzabından qorxaraq. Bax, təqva budur. Və həqiqədən kim Allahdan daha çox qorxursa, Allah da onu gözləmədiyədən çıxış yolları açar. وَمَنْ يَتَّقِ اللّٰهَ يَجْعَلْ لَهُمْ مَخْرَجَ وَيَرْزُقُ مِنْ حَيْسُ لَا يَحْتَسِبْ Kim Allahdan qorxarsa, Allah ona çıxış yolu açar və gözləmədiyədən onu rüzləndirər. Hətta baxın, o 8 nəfərin hədisini bilirsiniz. Qiyamət Allahın əşrində kölgələnlərin. 7 sınıf insanlar olur. Adil, hakim, imam. Bir-birini görüb və ayrılanır. Mən Allah üçün bir-birini sevən qardaşlar. İki qardaş, iki müsəlman qardaş. Zinaya məruz qaldığı zaman bir gözəl, bir iffətli, gözəl və yaxud iffətli yox, gözəl və ali canablı bir qadın gəlib ona zinanı təşvid edənə deyəndə ki, mən Allahdan qorxuram, ona zina etməyən. Sağ əlin verdiyin, sol əlinin xəbəri olmayan. Sədəqə verir, sağ əlin verdiyin, sol əlinin xəbəri yoxdur. Və yaxud da ki, orada gəlir sinif insanlardan biri də təkliyə qaldı, çəkildiyi zaman, təkliyə çəkildiyi zaman Allahı zik etməkdən gözlər yaşar. Və sonra orada 7 sinif insanlar olur. Baxın, onlarda Allah qorxusu olmasaydı, imam, hakim, adil olardı mı? Allahdan qorxmasaydı, zülm edərdi. İki nəfərin arasında hökum versəydi, haqqı ilə hökum verməzdi. Qazi də hakimdir, kim ona nə deyə bilər? Allahdan qorxmasa, istədiyinin xeyrinə hökum verəcək, sədin əleyhinə hökum verir. Kim ona nə deyə bilər ki? Və ya kim müsəlman qardaş, bir-birini görəndə də, ayrılanda da Allah üçün bir-birini sevirlər. Onları bir-birinə bağlayan nə də Allah sevgisidir. Allahdan qorxmasaydılar, bir-birinə zülm edərdilər, bir-birinin qibətini edərdilər. Kim Allahın haqqı ilə qorxarsa bu şeyləri eləməz. Və yaxud da ki, Allahdan qorxmayan adam sədəqə verdiyi zaman bütün aləmə zar çəkər ki, filan kəslərə sədəqə verdim. 5 manat pul verir, 15 nəfər ucu bilir ki, bu sədəqə verib. Allahdan qorxmasa, gecə Allahla tək qaldığı zaman gözləri yaşla dolar mı? Vallahi Allahdan qorxduğu üçün, Allahı zik etdiyi üçün, Allahını tanıdığı üçün, əzəmətləndirdiyi üçün Allahı zik edənə gözləri yaşarır. Zinaya məruz qalma ehtimalı olan bir kişi, əgər Allahdan qorxmasa həmə zina edər. Gözəl, ali zanab, nizabətli bir qadın görər, o ona təklif edir zaman icabət edər ona. Allah qorxsun, zina edər. Lakin onu bu şeydən qoruyan nədir? Allah qorxusudur. Və bu hədisə də görürsün, ibrət odur ki, kim Allahdan qorxarsa, Allah Taala onu fitnələrdən qoruyar. Və həmçinin burada ibrət var. Baxın, burada fayda var. Onlardan biri nədir? İnsan dara düşdüyü zaman gərək həmən Allaha tərəf getsin. Bu neyini? Bir imkan verir, namaz qılın. Namaz qılır, Allahdan namazla yardım istəyir. وَاسْتَعِينُ بِالصَّبْرِ وَالصَّلَةِ Allah Taala deyir. Səbirlə və namaz qılmaqla Allahdan yardım istəyin. Qardaşım, problemin var, dara düşmüsən, fitnəyə uğramısan, ittiham edirlərsən, nə desən, misal üçün. O qədər problemlər var ki, bir deyil, iki deyil. Çıxış yolu axtarsan, Allah qorxusudur. Çıxış yolu axtarsan, namaz qılmaq, Allahdan yardım istəmək və səbr etməkdir. Və o səbr etdi. Allahdan qorxdu,
onların hiləsi buna ziyan vermədi. Allah təala deyir ki, əgər sizə bir xeyir baş verərsə, bu onları kədərləndirər. وَاِنْ تُصِبْكُمْ سَيِّئَةٌ يَفْرَهُ بِهَا Əgər bir müsibət üz verərsə sizlərə, bu onları sevindirər. Kafirləri, fasikləri, zalimləri. Lakin Allah təala deyir ki, وَاِنْ تَصْبِرُوا وَتَتَّقُوا لَا يَضُرُّكُمْ كَيْدُهُمْ شَيْئًا Əgər siz səbr etsəniz, Allahdan qorxsanız, onların hiləsi sizə ziyan verə bilməz. Burada da Cüreyc, abid olan Cüreyc, Allahdan qorxur, səbr edir həmən, yox, mən eləməmişəm, aləmi qatmır bir-birinə, dava salmır, neyin edir, imkan verin, namaz qılın. Namaz qılır, Allahdan yardım istəyir, sonra deyir ki, çağırın uşağı məyyamı. Barmağın uşağına işarə edəndən sonra, qarına işarə edəndən sonra, gün gidivarı belə vurandan sonra danışdırır səni, sənin atan kimdir? Təzə doğulan şahit danışar, amma Allah danışdırır, niyə? Salih abid qulunu o fitnədən qorumaq üçün. Üzünü ağ eləmək üçün Allah təala o körpəni danışdırır. Bunu bəzi adamlar danışsa, nəyəsə mən nalı danışsam, belə şeylər olmur. Bak, iman əhli buna iman gətirib, əlhamdülillah. Və biz bu şeylərə iman gətirmiş. Çünki Allah və Rəsulu sadiqdir. Onlar həmişə sadiq olub. Onların sözü sıdqdır. Allah və Rəsulun sözündə yalan yoxdur. Və biz iman gətirmiş. Allah Rəsulun nə işiriksə ona iman gətiririk. Səhih xəbərlərə. Allah körpəni danışdırır, öz qulunu onların ittihamından qoruyur. Və deyir ki, mənim atam çobandır. Sonra baxın, o zalimları, fasikləri üzrxahlıq edirlər. Dünya ilə onu almaq istəyirlər. Fitnəyə məruz qoyublar, ittiham ediblər, böhtən atıblar. Fikirləşirlər, dünyadan 5-10 maaş verəcəm, evini qızıldan tikəcək, bizlə barışacaq, etirazımızı qəbul edəcək. Və zalimlar, fasiklər belədir. Siz bilə ətrafınıza fikir verin, o qədər belə şeylər olub ki, bizim həyatımızda. Bir zalimin biri, ya və bir mücrimin biri, ya asinin biri pislik edəndə, sənə böhtən atanda, sabah hər şey üzə çıxanda, axşamda ki, sənin günahın yoxdur, başlayır sağa sola fırlanır, bir üzrxanlıq edir, nəsə təqdim eləmək istəyir dünyadan, lakin o dünyanın sənə saldığı bəlan yanında nədir ki o dünya? Səni saldığı bu fitnədən yanında nədir ki o dünya? Heç bir şeydir. Bu boyda fitnəkarlıq eləmsən, bu boyda tənlər var, dünya ilə başlama allatmaq istəyirsən və Cüreyc onların bu dünyasını qəbul eləmir, çünki dünya onun qəlbində heç bir şeydir. Onun əsas nədir? Allahın razılığı qazanmaqdır. İnsanlar nə desə də, o bilir ki, haqq yoldadır. O bilir ki, o bu şeydən bəridir. İnsanların onun elədiyi nədir ki, heç bir şey. Sonda Allah Teala onu üzə təmizə çıxartdı və onların hiləsini də öz başlarına elədi. Hiləyə qurmaq istədilər, fitnəyə məruz qoymaq istədilər, lakin Allah Subhanahu Teala hər şeyi aşkara çıxartdı. Ona qədər hər bir müsəlman bu qissədən ibrət götürməlidir. İyyəkə və iyyək kiməsə böhtan atasan, Allahdan qorx, kiməsə tən edəsən, haqsız yerə kimisə ittiham eləyəsən, vallahi qarşıma çıxa bilər. Allah haqqı üzə çıxardar. Hər şey üzə çıxar, sən bir abir olarsan. Kiminlə düşmənçi eləsən belə, heç kimi böhtan atma. Ola bilər, sənə kimisə asa ixtilaf var. Bu demək, döysən, özür eləməlisən, yalan danışmasan, haqqı tələb eləmək üçün istəyir, bu dünyavi şeydə olsun, istəyir, dini məsələlərdə olsun, özün təmizə çıxmaq üçün gəl ona böhtan atmayasın. Nə var, onu danış, qardaşım. İndiki bu vaxtda da nə gəlir danışırlar, böhtan atırlar, filan kəs belədir, elədir. Qardaşım, nə var, onu danış. Vallahi, nə var, onu danışsan, heç kim sənə etiraz eləməz. Amma birisə beşini qoyanda, qardaş, bu heç kimə xoş deyil. Kimisə ittiham eləyəndə görürük ki, sən elədiyin şeylər bu adamda yoxdur. Niyə ittiham eləyirsən, qardaş? Olan şeyi danış. Və ya bir xata eləyəndə səni güdür görürüm, nə xata eləyirsən, həmən şeirdə danış. Əvvəlkən bir məclis danışdıq, indi burada danışırıq. Ola bilər, bir dənə söz səhv deyim. Səhv eşitmişəm, səhv ola bilər, bir söz deyim, hansı alimin sözü səhv eşitdi deyə bilərəm. Bunu şirdi, bunun üzərində mənhəz qurmaq, bunun üzərində əhkamlar qurmaq lazım deyil, sən xata eləyə bilər. Xata həmdə olur, qardaşın kim xata eləmir ki? Lakin gözəl üsulla başa salanda, ey qardaşım, bu belə deyib, belə deyəndə kim sənə etiraz eləyər ki? Vallahi heç kim etiraz eləməz. Səmimi qəlblə, doğru dürüst şəkildə, gözəl şəkildə kiməsə bir münkər inkar etsən, heç sənin üzvəri bozarar, heç sənə sifə qışqır bağırsalar, deyər, sən nə danışsın, gedişinə, elə şey deməz axı, qardaşım. Səndən gözəl əxlaq, gözəl rəftar görsə, sənə köbudluq edərmi? Eləməz anda qəlbi xəbis adam eləyər. Paxıl insan eləyər, həsəd insan eləyər bunu. Özündən razı, özünü bəyənən insan edər. Heç kimdə, hamıda xata görüb, özünü məsum görən insanlar belə bu cür rəftar edər. Amma sən gözəl şəkildə rəftar etsən və qardaşı da tanıyırsan, bilirsən ki, bu da haqqı qəbul edən qardaşdır, həmişə haqqı deyən qardaşdır və həmişə haqqı tövsiyə edən, haqqa dəvət edən qardaşdır. Bütün məsələlərdə, tək dünya yox, din yox, dünya məsələlərdə də. Tanıyırsan da hamı bir-birini tanıyır, həm də elə də çox deyilik, qardaşlar.
Hamı bir-birini tanır, əlhəmdülillah. Ona görə də baxırsınız, bu qissədə çoxlu ibrətlər var. Və Allahdan istəyirəm ki, Allah subhanahu wa ta'ala, qardaşlar, bizləri eşidib, faydalanadın etsin. Allah subhanahu wa ta'ala bizləri valideynlərinə qarşı, valideynlərinə qarşı gözəl rəftar edən qullardan etsin. Amin.